Bakı-Qazax magistral yolunda avtomobil körpüdən aşıb xəsarət alan var. Oxu24 TV Mapaya istinadən bildirir ki, hadisə yolun Samux rayonunun Zazalı kəndi ərazisində baş verib. Gəncədən paytaxt istiqamətində hərəkətdə olan Lexus markalı avtomobil magistral yolun üzərindən keçən körpüdən aşıb. Qəza zamanı sürücü Göranboy rayonunun Muzlular kənd sakini 1988-ci il təvəllüdlü Cəfərov Elşən Arzuman oğlu ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Vəziyyəti ağır qiymətləndirilir.